Hakan? Yoktu da yani görüntülü telefonum yoktu. Evde yoktu mu yoksa? Evde telefon var, obisinden de. Zeh gelen zeh gelir ya. Ama intihası ki məlumat olurdu. Ne var məlumat olur? Şey, hə, bak böyle oldu, böyle oldu. Hala birden mesela may yardım gelirik. Bəli. Yardım gelende yani fikir eşirəm lan, hə. Deyirəm ki, özümün levi borcum olur. Mesela 10 manat, 15 manat. O pulu jet bir kudram oradan. Evə siviyat satır ki, mesela için sana 5 manat gelmiyor, 15 manat gelir. Yani. Meselesidir, hani, tam karar demir ama. He. O saat darımın üstesidir, deyir ama özümün de xüsusi olurdu, ne borcum olur. Mənə ne istiyorsun? Kereyin şüleyini kavak olsa kolay yaptın. Deyilir hiç, öyle bir soru soruq. Orada bir şey ne deysin ki? O şey için deysin. Hiç ne deysin ama desen daha yaxşıdır. Deyirəm ki, yox da işler var da, istəyirəm ki sonra bilməsinlər. Çünkü ben elə bir, yani qara bir olurdu, ne? Bayramdan bayrama. Elə şey, Allah sənin gözdən hə, pul xərcləyirəm, yani şey götürürəm, onu da veririm. Ben de istəyirəm ki onu bilməsinlər. Evde niye ki elə güzel olsun ki, düz deyək, onun məsəlisin... Yox, bir şey ki adamın daha rahat eləyəcəksə, heç onu evdə bilməsələr yaxın. Yox, hədən ha. İndi salım ki, onu mən deyəm ki, bir şey niyə vermişəm, yemişəm. Sana hiç kim üstə tersi? Allaha and olsun, heç gəlsin. Bəli. Prostu onlar da istəmir, yine kaşarların ağzında çox vaxtı bir şey niyə verib gəlsin. Prost istəmirlər ki, istəmirlər ki. Yani mən... Onu eləyəsin. Onu eləyəm. Sağ olun. Məni istəyirlər deyirlər. Əlbəttə ki. Elə desəm ki, mən tutaq ki 100 manatlıq deyib piçəniyə konfet aşağıladı borcum var. Getdim özümə bir kəs suyum aldım seminərdə. Allahın dostunun onun üstünə ömür boyu gələsin. Əlbəttə ki. Burası elə belə bir lev olur da, indi birdən ayağım büdürür da, indi elə bir şey olanda, indi bir nə bilim forsanı verirəm da, elə bir şey olur. Allah sağlığını. İndi sağ ol. İndi elə də bir şoraba qoyun. O barədə biraz da gözləmək lazımdır. Hə. İndi onu mən dam eləmirəm, hə, sağ qurban. Hə, yəni düşəndə indi olar. Düşəndə əlbəttə olar, ki, indi olar. Salam. Axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz Bayram qardaşın həyətindədir, burada gedən işləri inşallah sizlərə çəkib göstərəcəyik. Hər birinizdən xahiş edirəm. Videomuzu bəyənin, dəyərli izləyicilər, hesabımıza bir neçə şəxs də maddi yardım edibdi. Və hal-hazırda görürsünüz, bugünkü çəkilişimizin qonaqları da var. Türkiyənin əməkdar artisti, Fransanın xalq ulduzu, İtaliyanın keçmiş səfiri, Tərtər rayonunun birinci vitse-prezidenti Xəyyam kişi və onun yaxın köməkçisi Bəhmən kişi. Doktor Ermin Ərənzədi. Sağ olun. Allah köməyiniz olsun. Axsaq qaldı. Bəhmən kişidir. Yeşən, baş oğlu. Allah çox çox xeyir versin. Allah köməyiniz olsun. Allah sağ olsun. Adam baxır, rəyat olur. Təşəkkür. Təşəkkür edəm, dəyərlə gələn bir layiq bizim bu Xəyyam kişinin, deyir dost, ayağa baxar. Xəyyam kişinin bax bu gözəl baxa, düşmən başa. Ayaqqabısına və şalvarına özünü cimi-cimiyə oxşadır. Hədi yaxşı elə söyləyirəm. 6 il bundan qabaq. Hə. Çox gözəl. Ustalar yorulmayasınız. Lap əla. Bəli, dəyərli izləyicilər, işimiz də çox gözəl gedir. Allah bütün yardım edən qardaşların canını sağ eləsin, ömürlərin uzun eləsin. Lambirimizdəki çox gözəl, həqiqətən gözəl. Buna gözəl deməmək mümkündür. Baxın, dəyərli izləyicilər, Bəhmən əminə necə mehriban, necə şirin, necə gözəl insan olmasına. Salam, salam, xoş gününüzə gələk. Allah sənin nə arzu niyyətin varsa, kimin? Allah sənin yerinə yetirsin. Təşəkkür edirəm. O Bəhmən əmiyə kömək duranlarında Allah arzu niyyətin yerinə yetsin. Sağ ol, Allah hər birinə mənim sözümü kəsmə. Ayrılıqda ürəklərim qurban.
Allah onları gələn qadabala tək ümağa gəlsin. Onlar ki belə bir atanı, bir ananı sevindirdi. Allah da onları sevindirsin. Üç sağı sevindirmək nə deməkdir? Sağ ol, elin alın, qadın alın. Allah haqqı meçidlərdə... Allah köməyin olsun. Elə bir gedib bir ziyarət elədilər. Yox, bəh mənəmi, tüs günümdə siz mənim başım Allah... üstündə oldunuz. Sağ olun. Borcumuzdur, sağ ol, qadın alın. Allah haqqı, el gülüstad, intiqam qardaşdır. Mənim dəfələrlə onlar balinsiyaya çatdırdılar. Şahnaz, Şahnaz bacı, Natiq qardaş da bazarı alıb getirir. Dəfələrlə ən çox zulüm çəkən Ergün qardaş, intiqam qardaş, Bəhmən qardaş əmin olubdur. Çox başım üstündə durdu. Ramilə bacı mənim əziyyətimi çox çəkdi. Nihat hətta öz cibindən işləyərək mənim dərmanlarımı aldı. Allah hər birindən razı olsun. Amin. Təşəkkür edirəm. Bax, buna əsl böyük ailə deyərəm ki... Allah, yox, mənə Erşan qardaş, bir dəqiqə də olsun, Allaha and olsun. Tək qoymadı. Bir gün deyil olur ki, kombiyyət çıxarəm, Bəhmənəmin skor çağırdı. Hətta heç Bəhmənəmin cibində 10 qəfiyi belə yox idi. Benzin də yox, deyədi, gedib yolda qalacağım, piyada gedəcəm. Amma lec bir gəlib səni, o komadan gəldirər, onların köməkliyinlə mən çıxdım. Allah hər birindən sağ razı olsun. Sağ ol, bir insan kimi borcumuzdur, o da sənin öz xətir hürmətinə görədir. Hər adamda öyrə yolmur, ay Bəhmən əmi. Sən bir qadın olaraq doğrudan da cəsarətli qadınsan. Allah köməyini sən olsun. Bir qadın olaraq... Bəyəm, gəl orada otur. Məndən çox cəsarətlisən. Çünki hal-hazırda... Get, deyilə, get, otur, gedirik. Başı kəsik, üzr istəyirəm, bağışlayın, yoldaşınız tutulubdur, yoxdur. Üç dənə körpə ilə evin altında tək qadın. Onları idarə etmək nə deməkdir? Mən onu yaxşı başa düşürəm. Göydə Allah yerdə də mənim belə. Bu cür qardaşlarım sizin kimi arasında dayan var. Allah hər bir... Eli, koridorumuz tam qutarıb. Deməli, dəyərli izləyicilər, Taleh usta da öz işini başa vurdu, yəni kanalizasiya xətlərini çəkdi. Artıq işimiz neçə faiz olduğunu yəqin siz bilirsiniz. Mən elə başa düşdüm, işimizin 70-75 faizini geridə qoymuşuq. Allah sizlərdən razı olsun, dəstəyinizi bizdən əsir gəlmirsiniz. Yenə xahiş edirəm, öz dəstəyinizi bizdən əsir gəlməyin. Valla sizin manatlarınızdan, sizin pullarınızdan biz belə iş görürük, dəyərli izləyicilər. Vallahi... Çox gözəldir, çox yaxşıdır Erşəni, var yolu. Allah köməyin olsun, Allah razı olsun. Bu yardım eləyən bazı qardaşlar ki var, bu formadakı, bu gözəllikdəki şərait yaradır. Yəni bunun əvəzi yoxdur, Quranan da olsun. Bəli, bunun əvəzi ola bilməz, dəhəm hanımı. Vallahi bunun hamısı... Yoxdur. Yenə deyirəm, 10 manatlarla, 20 manatlarla düzəlir. 10 manatlarla, bəli, 2000 güynəyə çatır. Əziyyət çəkirlər, zəhmət çəkirlər. İstidə, soyuqda, heç kim başına göydən pul yağmır. Əlbəttə ki, qazanalım. Allah qazaçlarım bol eləsin. Amin. Mən yaxşı düşünürəm ki, onlar min bir əziyyətlə gedib xarici ölkələrdə, Rusiyada işləyib, həmi ailələrin, həmi özlərinin kəsikləri var. Qohum əqrəbəsi var, imkansız. Onlara kömək eləyir. Ondan əlavə, tanımadığı bir 7 bir yana yad belə daxalda qalmış insanlara kömək eləyir. Allah hamısının kömək olsun. Amin. Allah hamısının qazancını bol eləsin. Amin, ya Rəbbim, ya Rəbbim. Kusur Allah. Qonşuların da burada həqiqətən canfaşanlıq etməsi izləyicilərimiz tərəfindən yüksək qiymətləndirilir. Sağ olun Nuraynə, sağ olun Ayyəz Nara, sağ olun. Sağ ol Ayşə. Əliniz olunuz var olsun. Çayımızı çox rəhli edirsiniz. Hə, mən rəhli süzürəm, elə mənim adətimdir. Allah köməyiniz olsun. Kim ki Nuraniyə dəstək olur, kömək olur, Allah kömək olsun. Təşəkkür. Buradan Qarabağlı Asif qardaşıma da çox sağ ol deyirəm. O günkü gündə, o pis gündəki mənim əlimdən tutdu. Allah köməyin olsun qardaş. Bəli, dəyərli izləyicilər. Allah səndən razı olsun. Çəkilişdən sonra Elnara bizə öz vəziyyətlərini danışdı evdə. Nəyin olmadığını, duzun belə, çörəyin belə. Heç duz nədir, heç bir loxma belə, çörəyin belə yox idi. Ki, nəyəsə eləyəsən, bir damcı suyun içində duzsuz onu qatırdım. Kim də bilməsən, mənim günümü Bəhmən əmigil gəldilər, gördülər. Ona qatırdım suyun içində, duzsuz, zatsız, yaxsız. Uşağı 5 gün heylə saxlamışam. Allah köməkləri olsun, yardım eləyənlərin. Allah Asif qardaşın qazancın bol etsin. Belə amin, oğullarımız amin, var. Allah kömək olsun. Biz Asifə Allahımız şahid olsun. İmamımız şahiddir ki, biz Allah Asif qardaşa nəsə deməmişik. Asifin ürəyindən, içindən gəldi. Yəqin ürəyə, Allaha yaxın olan insanlara agah olunur ki, o iki dəfədir ki, bizim elə ən pis günümüzdə bir dəfədə uşağı qənd çörək yəndə olsunlar. Hamısına minnətdaram. Hamısına təşəkkür edirəm.
Əsasən elə belə başı kəsik qadınlara ki, onlar kömək edirlər. Allah köməklər olsun. Allah min əvvəl. Elnarənin sözünün qüvvəti, keçən bax yolu. Bunu deməli deyil, amma deyəyim. Elə bir gün durduq, gəldik Elnarə gilə. Yolda dedim ki, nə alan məsəkdə? Çörək alaq. Yəni bunu mənim deməyim düzgün deyil ki, çörək almışam, onu deyirəm. Yəni sözümün nəticəsi olacaqdır, ona görə deyirəm. Gəldim deməli, küçük bunlara otduq. Qız əlində Ruhiyyə çörək girdi səri. Elnarə dedi ki, nə bilirdiniz ki, çörəyimiz yoxdur. Orada çörəldi. Şükür Allahın verdiyinə. Yaman günün axıraz olar. Yeşən, bana yolu. Sən qənimət adamsan. Sən bir belə ailələri ki, sevindirirsən, oturlar yerdə, əlində bazarlıq mı, pul mu, kömək eləyən qardaşların köməkliyi ilə, Allahın izni ilə ki, bu bir belə ailələri ki, sevindirirsən, Allah sizi sevindirsin. Allah qorusun sizi, qardaş. Bunun qiyməti yoxdur. Təşəkkür edirəm, bəhmərəm. Bunu deməsən, alınmırıq. Təşəkkür, təşəkkür. Mən durum indi burada deyim ki, həmə yerim eləyiblər, sağ olsunlar. Amma kömək elədirlər, getdim, mən uşağımı gördüm sürmədə, gəldim, bir ildir görmürdük, anası onun o formadakı sevindik. Mən bütün o yardım eləyənlərin hamısına qarşısında baş əyirəm, təşəkkür edirəm. Təşəkkür edirəm, Allah hər verindən razı qalsın amin. İnşallah. Alın, sən alın, alın, işarə qoy ola. Alın, işarə qoy, orasımıza da gəlir. Gəlin, alın. Sən de, bak, bildim də nə deyirsən, verma. Bak, bir dənə işarə qoy, verma. Bak, bu bizim şablondur. Elə, gəldi material qadan alım. Ha, ha. Puldan qaldı, qalmadı. O bir dəqiqə çəkilər. Tələsmə, tələsmə, ümumiyyətə deyirəm, gördü pul. Pul gördü, 11 manatda pul qaldı. Hə, qaldı. 39 manat pul qaldı, çək də var. Yol pulu ilə birgə. Hə, hə. Tamam. Mavi bir çağır. Bu bizə də yəni blok verir. Lambirinə qəşəng rəng seçmisiniz. Hə, hə. Yıxılan kim olubdu burdan? Yaxşı olar. Sən yıxıldın intiqam Elgin. Əzilən yeriniz olmuyor? Allah'a şükür. O peşin elədi. Amma onun mərkəzi, böyük şəhəri, ikinci böyük şəhəri, yəni bir sayılan Şanxaydı. Şanxay. Şanxaydı. Bizim də bizdə ikinci böyük şəhər zaddır. Gəncədir. Maşallah, xeyr. Böyük istedadım. Hə. Gəncədir. İndi məsələn görsən Ankara'nın adını çəkən yoxdur. Hansı ki paytaxt? Paytaxt. Ankara'nın adını çəkən, amma hamı ilə İstanbul deyir. İstanbul. Məsələn götürək məsələn Tehran zadın İranın paytaxtıdır. Amma ora məsələn gedir məsələn Tehran'ın adını çəkən yoxdur. Qabaq bir mahnı var, deyir, yaxşı. Təbrizdir. Bu yol həyana gedir. Taksi Tehrana gedir. Hə. Onu duymuşsan? Yox. Çox gözəl deyirdi. Bu yol həyana gedir, taksi Tehrana gedir. Yox, bilmirəm. Soruşsalar ki, mən, 32 nol bilən mən. Yox, Tormuz Hüseynə mən. Tormuz Hüseynə mən. Zaddır, o kinodur. Kinoydadır, hə. Helə deyini bilimdən, hə. Hə. Zad, Avropa gəldi. Tormuz Hüseynə olunur. Tormuz Hüseynə. Hə, kinonda da Avropa gəldi. Soruşsalar ki, mən, 32 nol bilən mən. Hə, Tormuz Hüseynə mən. Tormuz Hüseyn, orada zad olur. Da o Avropadan gələn qızı alır. Yanda onu orada pis şey eləyirlər də, qarşılayırlar ki, yəni Avropa gəlində bizim öz qanunumuzla evlən filan beşmədən elə Tormuz Hüseyn də elə evlənir. Hə. Hə, orada da hələ bir kino varmışam mən. Kino. Hə, 2-3 dəfə varmışam. Orada da hələ pul verir birinə evdə o Tormuzun. Deyir get evə qənd qutarır evdə. Deyir get yarım girvənkə qənd al. İndi girvənkə nə bilim nədir? İndi kino oldu nədir? Girvənkə. Hə, pulu verir deyir get yarım girvənkə girvənkə qənd al götür. Və o da gedir elimin alıb gətirir girvənkə. Girvənkə yəqin ki yarım kilo olur. Yer olur ona girvənkə. Yarım kilo girvənkə alır. Hə də indi bəlkə də bir girvənkə bir kilodur. İndi yəni kilo bizim yəni urusun sözünə gedirik də. İndi girvənkə də onların adı ilə
Yani girvençe ben yarım şulu. Yani ben hele fişire şunu da dert bilmiyorum. Sen yer olur da demin ya git bir müşok yani. Özde o İran var. İran'da zat çok güvel adamlar olur. Habif olurdu, habif. Mamani habif. Habif olurdu, pehlivan olurdu. 5 yaşında, 2 tane dolu vidra suyu götürüp hara kadar lazım deyirler aparırdı. 5 yaş olurdu, 2 vidra suyu. Şimdi o vakti yakın vidra bir, en az bir 10 litre var. 10 litre işte. Ha. Hara deyirler orada aparırdı. Ama o ne tari idmançı olurdu, o zad olurdu. Güneşçi olurdu. O bir dəfə günlərin bir güləşdə o nətər özün uduzdurubdu. Deməli bununla yeçəlifdəndir bu. Bu rəqibi ilə bu güləş vaxtında bu hansı ki elə bil ki tutalım da nə elə bil həbifinə mən güləşirəm də. Elə bir şey mənim də elə bir yəni lordun da deyirəm də nə. Mənim də istədiyim quz olub. Dinləyin. Elə bir demişəm ki, Madiyev də elə bir istədiyim qız Madiyevdir. Sən əgər ona uduzsan, yıxılsan, sana ərə gəlməyəcək. Deməli, həmən qızın qardaşı, hansı ki uduzmamalıdır. Qızın qardaşı gəlir o həbfin bahisinə deyir ki, sən bahisinə yoxuyun, nişanlısına. Həbfin də nişanlısı olur. Bu bahisi mi? Yəni, çoxdan anlayışım var. Deyir ki, həbif buna ucuzmalıdır. Yoxsa mənim qardaşım ona yıxılsa, qız ona ərə getməyəcək. Qız ona ərə getməyəcək. Bu həbfi də başa salırlar. Başa salırlar. Həbif buna yıxılır. O yıxılmaq deyil, əslində o qalib gəlməkdir. Hə, o ona yıxılır. Yəni, biraz orada ayrı cür işləyir. Təhsil edəm, mən belə deyirəm də, indi bilən bilər. Həbif, yəni, bir işin üstündə ona yıxılır. Yıxılır ona. Amma ki, yəni, o qız mənim qardaşıma ərə gəlsin də. Yəni, elə bil, ona ərə gəlməsə, ya özünü öldürür, ya nəsə də, indi bir belə bir şey. Əslində orada böyük iş görür, yıxılmaq deyil, yıxılmaq deyil, qalibdir, düzgün qalibdir. Ki, yəni bunlar xoşbaxt olur. Bəli, bəli. Yəni belə bir iş yaranır, yəni İranlılar ancaq qüvvətli olur. Yəni onu hər adamda eləməzik. Hər adamda eləməzik. Sən nişanın cərasını cənnəməlsin. Hə, mən yıxılmaya gəldim. Qaranlıq yıxılmaq istəyir. Həfələm, bağış deyilmiş. Buyur, qədəm. Hesabat edeyim, sonra yenə söhbətimizə davam edəm. Hələ, heç nə problem. Deməli, dəyərli izləyicilər, hesabımıza göndərilən ən son maddi yardımları səsləndirirəm. Bəhmən əmi. Buyur, qədəm. Şükran qardaşımız dünən də qeyd etdim. 1000 rubl sizə yollayıbdır. Sağ olsun. Allah minə vəzim versin. Minnətdaram qardaş. Allah canını sağ eləsin. Çox sağ ol. 46 manat borcunuzdan 22 manat çıxaram qalır 44 manatınız. 24 manatınız. Bəli. Şəhliyar qardaş üçün dəyərli izləyicilər 4 nəfər maddi yardım yollayıbdı. Sonuncu səfər 500 rubl Moldavadan Elxan qardaş oğlu Musabalanın adından 1500 rubl cəm şəkildə 3000 yollamışdı. Göygöl rayonu Aşılı kəndindən qardaş 1500 Şəhliyara, 1500 Bayrama, 1000 rubl Krasnodarskidən Şükran qardaşımız, 500 rubl Podolskidən Ağcabədəli qardaş. Şəhliyar qardaşın 321 manat borcundan bu gün bir çıxacı 3500 rubl. ...77 manat çıxılsın, 321-dən. Yerdə qalır, 244 manat. 244 manat. Natiq qardaşın hesabına 3 nəfər maddi yardımı yollayıbdı. 1000 rubl Arxengelskidən Ucarlı Ceyhun qardaşımız, 2000 rubl sonuncu səfər həyətimizdə qurban kəstirən qardaşımız...
5 manat isə Sumqayıtın Zorat qəsəbəsindən Məşədi Amil qardaşın övladı Cəbrail bala. Cəm şəkildə 17 manat yol lifti, 15 manat, 12 manat Bayram qardaşın evinə 5, Natiq qardaşın borcundan. Deməli biz 3000 rubl 5 Azərbaycan manatı çıxacağıq. 66 71 manat. Allah hamısına can sağlığı versin. Amin. Allah minə əvəzin versin. Sağ olsunlar. 71 çıxılsın 2344-dən. 2344-dən. 2273 manat. Natiqin borcu. 2273 manat. Bayram qardaşa ən sonuncu göndərilən yardımları səsləndirirəm dəyərli izləyicilər. Ən sonuncu səfər Bayram qardaşa 20 manat. Mərziyə xala, Bayramın öz anası 10 manat Sumqayıt şəhərindən Elşən Sevərlər cəm şəkildə 30 manat yolluyubdular. 20 manat benzin pulu, 10 manat Bayramın evinin tikintisinə, 10 manat Bakının Şuvalan kəndindən bir qardaş, 500 rubl Ağcabədili Şamo, 1000 rubl Murmanisqidən Yevlax rayon sakini Eyvaz əmimiz, qızı Əminə balanın adından buradan Eyvaz əmimizin xanımı Zeynəb bibimizə də sonsuz təşəkkürümü bildirirəm. Ana bizim xeyriyyə işlərə 3 ildir maddi yardımlar edir. Allah var eləsin anamızı. Allah köməklər olsun. Allah canlarını sağ eləsin. 1000 rubl Tümen şəhərindən Elxan qardaş, 500 rubl Ağdamlı qardaşımız övladı Maqa balanın adından, 12 manat Sumqayıtın Zorat qəsəbəsindən Məşədi Amil qardaşımızın oğlu Cəbrail bala, 500 rubl Ağcabədili qardaşımız övladları Nurlan və Yusuf balanın adından, 2000 rubl Cəllabat sakini Yasər qardaşımız, 1000 rubl övladı Zeynəb bala, 1000 rubl yoldaşı, 1000 rubl Krasnariskidən Şükran qardaş, 10 manat Sumqayıtdan Mətanət Əliyeva adlı daimi izləyicimiz, buradan salamlar söyləyirəm bacımıza. 1500 rubl Göygöl rayonunun Aşıqlı kəndindən qardaş cəm şəkildə 3000 rubl yollamışdı. 1500 Şəhliyərə, 1500 Bayram qardaşa. 500 rubl Babəyin atası, Allah qapısını açsın Babə qardaşın. Və 500 rubl Tovuz sakini Sahibə bibi. Buradan Sahibə bibiyə də qucaq dolusu salamlar söyləyirəm. Deməli, dəyərli izləyicilər, Bayram qardaşın 1243 manat borcu var idi. 1243 manat. Elgün, Elgün, ay Elgün, bir dəqiqə bəri yaxınlaş, qadan alım. Deməli, 1243 manat borc. Üstə gəlir, dəyərli izləyicilər, Elgün üstəyə verdiyimiz 500 manat zəhmət haqqı. Üstə gəlir, 500 manat. Bu elədi 1743 manat. 50 manatda nə qaldı səndə? 50 manatda 11 manat. Ona nə alırsan, bu barədə izləyicilərimizə məlumat deyə qadan alım. Deməli 50 manat biz bu gün alınan aynalar. Bunu qəhrəmandan almışam. 32 manat 40 qəpik yazdırmışam adına. Bunu kərpic almışam. Burada da hamısı. Bir dənə də şurup almışam. Bu da burdadır. Məbləğ nə qədərdir burada? 23 manat. 24 manat liderdə veri taxta almışam. Özüm zəngiyə öyrənmişdim. 6 manata taksiyə vermişəm. Nəysə, cəmin 50 manatda nə qalıb 10 manat desən? 11 manat. Versən 11, qalsın. Yox, qalsın. Sən mənə verməli. Hə, ay yaşa, ay yaşa. Hesabımız düz seçək, deyil mi? Dəqiq, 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 dəqiq. Hə. Bir sözlə. Mən hesabı düz adamam, eyv. Yox, mənim onsuz da yadıma çıxmışdı. Yox, elə nə xat da dedin də. Nəysə, indi mən burada nətər hesablayım? 39 manat yazırsan Nuranə xanımın adına. 39 yazır, təzdən də 11-də oxşu... 11-də mənim səndə pulum vardı, aldım. Yox, başa düşdüm. Mən indi lazım ki, 11-i Nuranənin hesabına yazmaq üçün. Mən əlavə hesabın üstündən, oxşu borçdan 11-də çıxarım. Nəysə. Deməli, bircə saniyə. Nə qədər? 30? 39. 39 manat 40 qəpik qəhrəmandan profil almışam. Bildim. Orada adları yazılıb. Sənə ümumilikdə nə qədər vermişim? 1300 nə qədər? 1200 yox. 1200? Yox, çoxdur. Və 2000 nə qədər? Qoy bir dəqiqə deyim də, nə bu? Niyə deyim də, mən sana dönək. 2310 manat. Elgün üstəyə də 2310 manat pul vermişik. Deməli,
Ayda. Nərim dəydi pozuldu, zərəri yoxdur. Deməli 1243 manat borc, 1243 manat. Üstə gələk 500 manat Elgün istəyə zəhmət haqqı. Üstə gələk 500 manat. Bərabərdir. 1743 manat. Mən niyə çarxıram ki? 1743-ün də üstə gəlləm 39 manat da. Üstə gəlləm 39 manat. Çünki pulu cibimə vermişdim. Bəli. 1782 manat Bayram qardaşın borcu olur. 1782 manat. 1782 manat. Sağlar, düz elədim hesabatı. Bir də dəyərli izləyicilər diqqətiniz məndə olsun. Tamam, sən də riyaziyyatdan yaxşıdan qazanırsan. Söz verim, özün deyib özün iş. Yox da. Bax, 1243 manat bir borcu var idi, 1243 manat. Hı. Üstə gəlib 500 manat Elgün ustaya verdiyimiz. 1243 də bir yavaş yavaş da. Bu oldu 1743 manat. Üstünə 500 edin, 743 manat. Sən biraz... 1743, onun da üstə gəlib 39 manat. 1743. Üstə gəlib 39. Bəli, 1782 manat, 1782 manat borc. İndi bu borcdan çıxırıq biz ən sonuncu göndərilən maddi yardımları. Deməli, ilk olaraq həmişə olduğu kimi rubullarımızı hesablayıb, sonra manatı hesablayacaq. Deməli, 1500, 2500, 3000, 3500, 5500, 6500, 7000, 8000, 9000 rubul, 30, 40. 52, 62 Azərbaycan manatı. Bir də hesablayaq. 20, 30, 40, 52, 62 manat. 9000 rubul, 62 manat. 9 vuraq 22-yə. 198, üstə gələk 62. Bəli, 260 manat göndərilən yardımdır. Bu da çıxılsın 1782-dən. 1782-dən. Yerdə qalır 1522 manat. Deməli 1522 manat borc. Bu borcun da üstə gəlliyi 1522. 1522. 1522. Üstə gəllik 40 manat Tale Üstanın çəkdiyi bugünkü kanalizasiya xətlərinin zəhmət haqqısı. Çünki zəh vurdu mənə, dedi ki, işi qutarmışam. Əl zəhmətimdə 40 manat eriyir. Belə özündən də bir daha örgənək, bəlkə 30 manat eriyir. Bir sınadır, hə? Hə, deyim, xəyəmşi də burada. Elgün, sən zəhən ərmə, əğni soy bura gəl. Əğni soyun gəl, deyir. Bu, elə biləm, yüzdəsən, hə, onun gəlir, dedim, əğni soyun gəl. Ya, yaxın gedir, hə? Yavaş. Ay Talib usta, salam. Salam. Qadan hanım, bu bayramın işi nə qədər elədi bu büyük işi? Ağla. Hardasa? Elşan. Deyir hardasa. Ha, deyir. Mən elə belə deyirəm də, məsəl üçün, 25 dənə şeydir, toskadır. Ha. Biri 1 manatdan 25 manat eləyir. 15 manatda şey edir, nədə onlar, kanalizasiya edir. Cəmi nə qədər eləyir? 40 manat. Cəmi 40 manatdan, hə? Xəyəm kişi deyir, ondan nə kesə bilər maa görə? Zarafa deyirlər. Özümüz zarafa deyirlər. Nəysə, 40 manat da görüşü verəlim akşam ya sabah səhər. Harada deyirsən. Yəni, o da oldu. 40 manat gəlir. Hə, oldu usta. Dəyərli izləyicilər, 1562 manat, 1562 manat Bayram Qağanın borcu oldu. 1562 manat. Dəyərli izləyicilər, sizlərdən çox yardım istəmirəm. Bax, elə bu qaydada, bu qaydada xahiş edirəm, dönədənə xahiş edirəm. Bax, bu qaydada 500 rubul, 1000 rubul. Kimin əlindən nə gəlir? Bax, Azərbaycandan bizi izləyən izləyicilərə buradan müraciət edirəm. Xahiş edirəm, siz də aktiv olun.
Vallahi siz birden el olur ki 1200, 1000 manat yardım göndersiniz biriniz. Ama döne döne xahiş edirəm 10 manat 10 manat dəstək olun gün ərzində, ümumilikdə, yəni 10 dəfə Rusiyadan, 10 nəfər Azərbaycandan yollayanda, 20 dəfə yardım gələndə 200-300 manat eləyir. Bu pulla da biz həm borcumuzu verəcəyik, həm tikintimizi tikəcəyik. Biz sizdən demirik bizə, hər həniz 1000 dollar pul yolluyun, hər həniz 100 manat pul yolluyun. Elə adama 10 manat, 15 manat, 20 manat. Dönə dönə xahiş edirəm, hər gün. Bax, gör nə deyirəm sizə, əziz qardaşlar, Rusiyada yaşayan qardaşlar. Səhər-səhər evdən çıxanda, səhər-səhər evdən çıxanda, maşına minib işə gedəndə niyyət edin ki, niyyət edin ki, bu günlərim qazandım, qazancın çox yox, 1%-ını. Yəni, bu günlərim, deyək ki, Rus pulu ilə 10 min rubul qazanlamsa onun 1000 rubulunu. Bax, bu günlərim yardım edəcəm. Allah sizə 1000 rubul, 10 min rubulun yerinə 100 min rubul qismət eləyəcək. İnşallah, bax, Azərbaycandan, səhər-səhər evindən işə çıxanlar, niyyət edin ki, bax, Allah bizə imkan yetsin bu günlərim onun 1%-ını. Yəni, 100 manat qazansanız, 10-ca manatını, düzdür, bu 10%-i deyir, mən səhv deyirəm. 10%-ını deyirəm, yəni 1% demirəm. 10%-ını bizə yollasanız, valla biz də burada rahat iş görərik. Xahiş edirəm, bax, bugündən, səhər-səhər evdən bir dənə çıxanda, valla mənim nəfəsimdə var, həqiqətən deyirəm. Mən kimə dua eləmişəm, onun Allah qazancını həmişə artırıb. İnşallah. Hər birinizdə şəxsən özüm dua edirəm. Gözə görünməz Allah sizin həmişə yolunuzu açıq eləsin. Gün o gün olsun ki, bax, sabahlarım, səhər-səhər evdən çıxıb, axşam evə qaydanda nəzərinizdə tutduğunuz qazancın 10 dəfə artığını qazanır və onun 10-ca faizini, yəni hər 100 manatınızın 10 manatını bizə yollayın, biz də burada rahat iş görək. Allah sizi var eləsin. Onsuz da bu işlərin hamısını sizin maddi dəstəyinizlə düzəltmişik. Buna qıraqdan kimsə yardım göndərmirdi. Fikir versin, dəyərli izləyicilər. Hər gün eyni adamların adını çəkirəm. Podolskidən Ağcabədili qardaş, Babəyin atası, Göygöl rayonunun Aşıqlı kəndindən qardaş, Sumqayıtdan Mətanət bacı, Krasnodarskidən Şuran qardaş, Cəlilabadlı Yasər, Ağcabədili qardaş, Amil qardaş, filankəs və s. Eyni adamlara mən onsuz da müraciət edirəm, maddi yardımı yollayıram. Amma mən istəyirəm ki, bu şəxslərin sırasını başqa insanlar da qoşulsunlar. Xahiş edirəm, dəstəyinizi əsir gəlməyək. Buyurun, söhbət. Amin inşallah. Allah sənlərin sağ eləsin. Allah qazaqlarını boy eləsin. Sağ olsunlar. Dünyalar eləyiblər, dünyalar. Gör nə gözəl ev tikirlər. Heç kimi deyil. Nə qohumu deyil, nə əqrəbəsi deyil. Tanımır heç. Bir insan kimi, elə kişilərin pərvətdə ki, ürəyinə qurban olum. Ana bacıların qarşısında baş əymək bizim üçün şərəfdir. Qardaş, Allah köməklər olsun. Yollayın bizə, nömrənizi yollayaq, paltar sizinə hələ də saxlasın. Yaxşı. Bir işlərin xəyəm ki, əvəzi yoxdur. Dədəndə bizim az yaşımız yoxdur. Dünyanın hər gün görmüşük. Yox, nömrəni yollayacağım, əlaqə saxlasın. Mən desəm ki, çox bilirəm, bu bekala söhbətdir. Mən yox, hər şey çox. Bir alimə sual veriblər ki, bir alim 100 il yaşasa, bir alim. O, yanı, belə də normal, idarə eləyə bilər. Bilər də hər şey. Deyir ki, bir alim 100 il yox. Onu sonra deyərəm, indi mən çəkmişəyəm. Bir alim 500 il yəni yaşasa, çıxmasın. Onun həyatda həyat eləmişsiniz ki, onun həyatda bilmədiyi şey çoxdur. Bəli. Həyat elədi ki, doğrudan da elədi. Oldu qədər. İndi o bir şey toxundum, onu deyəcəyəm. Buyurun. Yəni, söz deyirəm, mən yenə deyirəm, o biraz... Yaxşı, baş. Mənim üçün biraz... Yaxşı. Demək, nə bilim, deyəm. Yaxşı. Məsələt görsə demə. Yox. Çünki yəni... Ruslan. Bilsin nətər, yəni çox bilmişdik kimi o. Bilsin bir alim filan 5 mədən. Bu, Zadorovdur, Yunan filosofu olubdur. Aristotel. O, Makedoniya İskəndərin müəllimi olubdur. O, həmən o Aristotelin müəllimi, Sokrat Platon olubdur. O deyir ki, deyərlə bir dənə bir şey deyir. Hamısı filosoflardır. Deyir, bir o şey bilirəm, deyirlər, nəyə bilirsin? Deyir, mən onu bircə dənə bilirəm ki, mən heç nə bilmirəm. Yəni, gör,
Şimdi mesela sen Arslan Tetişimi, yani Maşit olan İskender, Maşit olan İskender. Gör ne diyeyim. Fikir ver ki, o Maşit olan İskender öyle böyle serşerde olmuyor. Görmez. Veli, elbette ki. Yani İramızdan kabağı vardı o. İramızdan kabağı vardı. O, 8 yaşında. Yani 2200 neçe... İramızdan 300 neçe vakti oldu. Yani 2200... 30 neşenizlerdi, 40 neşenizlerdi, o vakti olmuştu. Gör o kadar o savahtı, serşerde olur ki o 8 yaşında 5-6 ram eliydi. Neter. Kıraktan bakıp ki, gör ve bu 5-6 ram elemek bir mümkündür. Bir hele serşerde olurdu, bir hele dövüşçüler olurdu. 20 ile 40 ile altın beline düşmeyen düşmeyen adam onu oram ile ölümdü. Ama 8 yaşında o görür ki hemen at, hemen at. Kölgesinden düşür. Gün düşür, gün düşür de. Bu kölgesini görür, uçur. Bunu güne taraf çapır. O kölgesini görebilir abi. Güne taraf gidince kölge arkaya düşür. Onu ofosunda ram eliyor. Önce 32 yaşında yumuşaldır da, onu. He, 32 yaşında da o suyu geçsin. Şimdi tarihin herası üzere yazdı. 32 yaşında da ölür. Çünkü Hindistan'a kadar yürüyüş ediyor. Yunanistan'dan Hindistan'a. Bilsen ne kadar mesafe var. At belinde ancak. Ancak at belinde piyada. Böyle böyle. Ne o vakit. Cesaret bilsen, lazım diye. Ha, 32 yaş. Büyük yaş değil o. Böyle onun en güzel sağlarında. Hayatından güzel sağlarında. Her bir cüredir. Bir deyir malariya ile ölüb, biri deyir ne bileyim ona zəhərli paltar giyindiriblər. O sözün ne qiyməti mi? Yok deyir xeyyəm ki, bu deyir ikin. Mən bir de onu bilirəm ki, heç nə bilmirəm. Hə, yani helə bir alim, yani filosof. Mən bir de onu bilirəm ki, deyir, heç nə bilmirəm. Bizi onu mən bilirəm, bu prosto o. Bunlar bilirsən neyin elə bir cada gedir, marağına gedir. Dünyanın sırrını öğrenmekten önemli. O anda dünyanın sırrını Allah'tan başka şey. Burada onu böyle başa düşünüyoruz ki demeli o adam çok şey bilir. He. O istiyor ki dünyanın sırrını tapa, üze çıkar da. Mübariz aparır. Onu da mümkün değil, onu yaradan bir tane bilir. Evet. İstiyorsan neyin sen geri bak, bak şimdi koy bir harşeye çıkartın, şimdi söz gelip deyirəm. Şimdi zat olurdu. Kant. Alman filosofu, bilmiyorum ne Kant'tı, Kant. O bir tane suyun o kabarması yoktu, su yenip kalkırdı. O aynan öyle bir alakası olurdu, onu subut elifti. O da o kadarını, kocuyorum ben o bir adını diyeceğim, bilmiyorum ne Kant'tı, Lev Kant'tı ne bileyim ne Kant'tı, yanmış şimdi diyeceğim. Yani o kadarını o işin dalına çünkü, onun nəticəsini tapır. Yani o elə belə bir elementar şeydir, elementar. O adam, o adam o qədər o işin dalına düşür ki, yadda şu qədər gedir ki, öz toyuna getməyi də unudubdur. Ki, yani bir mənim toyumdur, mənim toyuma getməliyəm. Yani fikrin ancaq ora cəmlikdir. Ancaq ora cəmlikdir, ancaq ora cəmlikdir. O sabah adamlar görsən, istəyir ki, nəsə bir nəticə çıxar da. Biliyindən, biliyinə hayfi gəlirdi. Hə? Nəsə bir nəticə çıxar da, heyl adamlar həməşə yaddaş bozulur, huşsuz olur. Çünki fikirdə olur həməşə. Ancaq fikirdə olur ki, yəni bu baş məndədirsə, bu işi mən yerinə yetirəyim. Yox, dünyanın sirrinə baş tapmaq mümkün deyil. Bunu elə bir yerə deməyiblər ki, sirrini verməyə sirdaşa dünya. Sirdaşa dünya. Bu elə bir söz deyil. Hə, deyir. Kız gider sen yaşa dünya ne bileyim o yedi bul isterim de sizini vermeyin. Değerli izleyiciler her birinizden döne döne xahiş edirəm videomuzu da beğenmeyi unutmayın. Xahiş edirəm. Baxırsınız yaddan çıxardırsınız videolarımızı beğenmirsiniz bəzi izleyicilerimiz. Ona göre deyirəm ki videomuzu bakarken beğenin. Evimizin koridoru da düzdür içeri girmek mümkün değil ama çok güzel figurda yığılıbdır inşallah. Bir neçə gündən sonra evimizdə daha gözəllik olacaq. Baxdıqca həqiqətən zövq alacaqsınız və özünüz qürur duyacaqsınız ki, belə işlərə biz maddi dəstək olmuşuq. Sizin vəsaitlərinizlə bu işlərin hər biri görülür. Bir daha qeyd edirəm, kimin imkanı var? İmkan daxilində maddi dəstək olun ki, bu işlərimizi
İnşallah uğurla başa çatdıraq. Allah sizlərin hər birinizdən, hər birinizdən razı qalsın. Siz gözəl insanlarsınız. 3 ildir bizimlə əməkdaşlıq edib, bizə dəstək olursunuz ki, biz də sizin dəstəyinizlə belə işlər görürük. Yəni, belə işlərin misli, bəlavəri yoxdur. Bunu nə iləsə əvəz etmək qeyri-mümkündür. Bir evi tikib, bir ev sizi yığıb, ailəsini belə bir gözəl mənzilə, onun savabı ən böyük işdir. Lamberinimiz super deyə belə gözəl. Necim Rezaq verim, onu acıza gödərdim, yaşadım. Sən obisini qoy yanına. Obisini şüfiyyə. Bu ne helat? Kırtlara hay. Görülən işdən gül iyi gəlir Qurana and olsun. Çaşdı internetimiz güclü ola. Çəkilişləri hər gün 2 saat eləyir. Hər gün 2 saat. Hər çəkilişimiz 2 saat ola. Həm kişi ilə dəyərlidir, bəhmən kişi gözəl maraqlı söhbətlər edirlər. Gözüm bəhmən kişini gətdim ki, dəyərlidir, qudret başı qarışsın. Nat qardaş da belə yerlərə gətmək lazımdır ki, onun da belə psixologiyası düzəlsin. Ay Nurayna, arada bir bər də gəlir, nə olar? Gəl səndən buradan bax görə, nətər görsənir. Allah haqqı, adam baxanda Allah haqqı, ustalarımızın əllərinə sağlıq, hər birsin. Adam ürəyə açılır. Allah o gözə görünməzdən istəmişəm, o qardaşlarımın Allah kömək olsun. O üç dənə qızım mənim evimə yığılmağa, bilsə nə qədər onunla suavabatlar. Deyirsən, kəşkib elə bir evdə mənim ola. Deyirsən. Adam baxanda ürəyə açılır Allah haqqı. Həqiqət. 20 gündən sonra görüşürəm eminə. Allah qoysa açılışında gələrsən. İnşallah. O gün olsun, tezliklə başa gəlsin. Gözəl bir hədiyyə ilə qapını açacağam. Ay maşallah. Allahın köməyi ilə. Amin inşallah. Allah ordumuza dəyməsin. Allah onların köməkləri olsun. Amin. Onların sayəsindədir. Mətanət Əliyeva adlı izləyicimiz sizə salam söylədi. Sağ olsun. Bütün izləyicilərimi buradan salamlayıram. Hər bir çox sağ olsun. Təşəkkür edirəm hamısına. Sevda anamız dedi onu, çoxul-çoxul öpürəm. Sağ olsun, sağ ol, Asiyevdə bacı, yeri bacı, sağ olun. Allah hər birinizin kömək olsun. Amin. Allah sizi kimi insanlara dəyməsin. Sizlərin qadasına varam. Təşəkkürlə bura. Elə, qutarmaq istəyirsiniz lan birini? Elə, külək olar atar, ey qaqa. Olmaz. Qutara bilsəniz əli olar, amma inanmıram. Resim qalı deyə ona görə. Elə mi? Burada əyək altı yoxdur, görsən nə zulumlandı. Hələ bir resim açdı, yıxılıb qolunu. Məlumat çatdı bizə. Al. Həqiqətən. Eləbsən ki, Elgün? Kərpiş. Kərpişdir. Qabancı. Qabancı. Gözəldir, da gözəl, gözəl. Üç dənə də mi ışığı? Ha. Ha. Nə ilə, gecə ışığı vuracaqsan, bax Allah hanı düşürəm. O ışıq ki, düşəyək, süt kimi qapı. Buradakı Elibacının stolundakı oturub çay içəsini. İnşallah, inşallah. Allah Elibacımıza dəyməsin. Allah onu bizim üstümüzə nəyəsə etməsin. Həqiqdə çox əziyyət köməyə olubdu. Çox əziyyətlər olub. Bütün insanların, Allah bütün insanların köməyə olsun. Neçə il deyirsən qardaş? 3 il varmı bu praktikin getdiyi? Allah qoysa, gələn ayın 18-i sül tamam olur. İnşallah, o gün olsun. Elə Nurayna bacının evində qeyd eləyək onu. Elə heyli olacaq. İnşallah. Allah o 3 ildəki o bir dənə insana fərq qoymayıb da o ana. Bir insana 3 ildir dayanmadan
Hər adamın işi deyil ki, hər evi hədiyələrlə doldursun. Özdə nəzir doldurub, onu bir Allah verir. Hətta mənim ət çəkərimə kim alıb. Pol yar çotkana, toz çotkuma kim alıb. Heç vaxt mən onu yadım, oxlayaya kim alıbdım ha. Allah onu yeri göyü yaradan Allah'tan istəmişəm. Heç vaxt neyiniyim, neyiciyim demesin. Allah yox yerlə onun qazancını doldursun. Bir neçə belə ailələr sevinsin. Onun Allah haqqı, hər bir işi mənim dünyalar qədər ürəyim açır. Allah da onun ürəyini açsın. Allah bütün insanlarını, o bizə əl tutanların hamısını yeri göyü yaradan Allah'tan istəmişəm, kömək olsun. Ürəklərin açsın, qazaçların bol eləsin. Fərqi yoxdur mən, Nuranə, ya Günelbala, ya Şahanə, ya obirisi. Allah hər birinin kömək olsun. Kimə ki kömək eləyiblər. Allah köməklər olsun. Amin. Amin inşallah. Hazırlaşsanırsan. Hazırlaş, yavaş yavaş gedək. Dəyərli izləyicilər, çəkilişimiz sona çatır. Uza Allah hər birinizdən razı qalsın. İnşallah sizlərlə sabahki çəkilişlərimizdə görüşəcəyik. Bu vaxta qədər özünüzə yaxşı baxın. Sabah gəlin. Ümid edin, gözəl yardımlar gəlsin və sizlər üçün gözəl bir çəkiliş çəkim. Videolarımızın daha maraqlı olması, videolarımıza daha gözəllik qatan yardımlardır ki, biz onda sevə-sevə videolarımızı böyük həvəslə çəkib sizlərə göstərdik. Allah hər birinizdən razı qalsın inşallah. Ay, bəlin şirin. Sənin xatırın yemək istəyirəm, deyilən ki, hə, istəyirəm, yəni hər bir xatırın istəyirəm, amma çox səyğankarlıq edirsən. O işçilərə, özə sənim də istarşı qoymuşam. Birinci, maşın maya yaxınlaşanda, maşına minəndə niyə qapını geri açırsan? İndi sonra mənlə maaşda nasıl döyəndə, sonra pulunu da biraz gecikdirəndə xatırın edir. Amma da düğündən keçdi, sabahdan özdə o əraltılarım yoxdur, işçiləri. Onları yıx, bir, elə bir iclas kimi keçir, iclas kimi keçir. Onlara tərim tərbiyə öyrət. Oldu xəyat oldu, başla. Son vaxtı yaman söz yəniblərik. Yəni, dəyəcəm indi nədir, nədir. Yəni, çünki çox səyrəkər yanaşsan, yəni axırı zirək olsun. Bir də belə iş təkrərənsə, təkrərənsə, sənin promenlar yanaqdasına zədər, sürgünə göndərik. Oğlu xəyat alır. Ha, oğlu. Yəni, şimdi həməşə məsuliyyət daşıyır. Mən gözüm olsun. Gözün var olsun, sağ ol. Düz deyəndə hörmətini azdan çox da saxlayırsan, mən də sənin hörmətini saxlayıram. Amma səyrəkər adamla mən xoşmuyam. Diqqət 225 gəlir yolu təmizləyin. Necə başa düşdünüz? Təmizləyirlərmi? 225 yolu təmizləyin. Yəni yol süpürmək lazımdır öyle, prosto maşınlar qırağa çəksinlər. Abiyyət gəlir, yola açın. Abiyyət gəlir. Yəni süpürmək zətə tələsiyyət çəksinlər. Qabaqdan faiz gəlir, o qədərini xəzazat tökünəcək. Əsas məsələ, xəzə tökülən vaxtdır. Özdə, sən, o şirkətin var ya sənə? Bəli. İsmail bəyəndəki şirkəti. Oradan bir 30-40 tərəf toz sonra götürəsən. Özdə yerlərin. Oldu, mənim gözümüzdə. Sənə də istarşı süpürgəsi var. Həyəm alın. Bir də o kətər fərəqdəsi oğlan var ya, oradır əziyə. Kətərdən alın, o qədər alın. Sən orada aeroport almaq istəyirdin, sənə ilişdik. Kələtərdi. Kələtərdi, kətərbaq edəmək. Rafael. Rafael deyir ki, dərəcə mən xəyyəm üstünləmişəm. Buna haqqda da o günlərin bir yerdə idi Rafael. Yürə, mən də bir yerdə idim ona. Hə, sən o sıra belə görüşdün mən ona. Mən üstünləmək dəyəmdə bilirsən nədir? Üstünləyə bilməzik. Burası da o vaxtı, burası oyunda almadıqlara, elə bir-bir sorpağım var. Onu... Ya, geç görün, gördüm hem ne kadar işler. Bu yalanlar diyor, burası da. Mümkün değil, mümkün olabilir. Değil mi? Benim çekilişimin sayısı yoktu. Değil mi? Gördüğüm üç kaya bu çıkıyorlar. Ben de dedim ki... Bu nasıl iftiradır?
Kayamış şirketlerini lekelemekti, gözden salmaktı. He, o geçen şey ne işte. Ne kadar değilse geçen şey. Özne şey, o anlamlar dostum. Birleşik olmaz. Yapsa olan da arada bir neyse çepesi olur da. He, şimdi o çepe olur da. Yoksa maya karşı çepe olsa olur, sağa karşı çepe olmaz. Yok, her şey. Yakın neyse de ara bir her şey ana bir çepe. Deme sen ona, o kozunu veririm sana, o boylanı veririm sana. Benim şemsiyeti cavan oğlan sana koyuyor. Kesin yaşasın. Ha, kesin yaşasın. Benim şemsiyeti yaşasın ama adam gibi yaşasın. O da katli keçir. O da birden kırmızı zonalı keçir. O da bir şey yaşasın. Buna baksa, hoşçakalın. Akranlara salam verir hemşire, salamlarını al. Ses verirler, ses verirler, görmürsen. Ha, ses verirler de salamlarını al. Bak, bir sene birden de çetin oldu ha. Ha, kapını geç açma. Özde yeri aşkınaki tıkıltı ile çok olmasın. Başıma düşürme. Oldu. Oldu. Ben gördüm. Ha, gözün ver olsun ama yani bu bir de tekrar ağansa bak benimle incime. Oldu. Ben gördüm. Ha, yani diyorum bak gene seni gönderirim Narin odasına hemşeki yerine. Sen o vaktinde bir amnist veririm getirdim. Bir de bu işi görme. Akıllı sefer olsun. Ha. Akıllı sefer olsun. Ha, neyse sağ ol. Sağ ol. Her şey verdim. Bana biraz cif kaçlığı verirsin. Ne kadar? Ver de bir 300 avro, 400 avro. Ne kadar istiyor? Oldu. Ha, çünkü çok da var. Evet. Oldu, oldu. Yani Allah yesi canını alandığına, yancını. Özde bu maşını da papirisini alır. Evet. Oldu, narahat olun. Tedbir görerek. Giden şimdi bunun hepsini, yani nefer lazımdı. Tedbirini görerek. Tedbir görerek.